Salam əziz qardaşlar, əziz müştərilər, əziz müştərilər. Gördüyünüz sürü satılır. 200 baş heyvandır əziz qardaşlar, baxın. Hamısı birinci, ikinci qarın yetiyen şeylərdir. Baxın, maşallah olsun. Hər biri də bir durnadır da bunların. Baxın əziz qardaşlar. İndi ətraflı çəkirəm hər biriniz videoya baxın əziz qardaşlar. Bax, maşallah olsun da qardaş. Heyvan komda satılır, belə seçmə də satılır. Kim istəsə... Səhifədə əlaqə nömrəmiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Buna baxın gedir. Maşallah olsun hər biri bir duruna. Hər gəşdə heyvan içində 200 baş heyvandır. Bak, 120 dənə belə 7 yıl heyvan. Al baba. 120 dənə belə 7 yıl heyvan. Hər biri də bir duruna da bunlar. Heyvan belə kömdə satılır seçmədir. Kim istəsə səhifədə əlaqə nömrəmiz var. Dən gedib əlaqə saxlaya bilərsiniz. İçində 3 dənə də birinci küləkdə toxumluqlar var. Buna baxın əziz qardaş. Heyvan içində bax 120 dənə bu gün səhər doğan heyvan var. Bax belə 120 dənə bax belə heyvan var. İçində göstər qardaş görsünlər. Baxın əziz qardaşlar. Yəni heyvan içində 4 dolmuş heyvan yoxdur da. 1 2 3-dür bax belə.